Dostlar, hamıya salam. Nanula SMR kanalına xoş gəlmisiniz. Bu dəfə məndə düzdür qısa vlog alındı, amma dedim yüklüyüm sizin üçün. Səhər tezdən manikura yollanıram və göstərirəm ki, dırnaqlarım nə vəziyyətdə idi. Çoxları mənə deyir ki, günlük rutinimi göstər. Qərar verdim ki, niyə də yox, bu dəfə də günlük konkret rutin olsun, heç ara getməyim. Amma ki, ən axırda yəni göstərəcəm ki, dayımın ad gününə getmişdik. Axırı vaxtı yəni düşünməyə başladım ki, görəsən manikursuz mən qala bilərəm ya yox. Çünki ümumiyyətlə manikursuz özümü artıq xatırlamıram. Universitet vaxtlarından artıq gel-lak edirəm və demək olar heç olmasa bir müddətlik belə dırnaqlarım dincəlməyib. Məncə usta nə qədər yaxşı olsa, gelləri, məhsulları nə qədər yaxşı olsa belə dırnaqlar heç olmasa bir müddətlik dincəlməlidir. Amma ki mən kamera qarşısındayam artıq demək olar həmişə gündə 2 kanala, TikToka və Instagrama, üstəlik YouTube'a, sadəcə TikToka və Instagrama eyni video yüklüyürəm. Ona görə mənim sevdiyim xeyterlər onsuz da məndə həmişə minus axtarmağa çalışırlar. Bu dəfə deyəcəklər ki, 100% gel-laka pulu çatmır və yaxud da nə, ona görə həm də deyəcəklər ki, çox sərgəsiz görsənirsən, ona da bir mız qoyacaqlar. Onsuz da ki, deyirlər ki, mən dəhşət çox sərgəsiz görsənirəm, manikurum ola-ola. Manikurum olmadan heç düşünmək istəmirəm ki, nə yazacaqlar. Burada da sizə göstərirəm ki, artıq gel vurulub, yalan demirəmsə və pilkalanıb, necə dırnaqlarım görsənir, qısalığını da gördünüz ki, götürdüm və 55 nömrədir. Çox insanlar soruşur ki, hansı rəngdən axırda istifadə elədin, yazmadın və bu dəfə dedim sizə göstərim. Bizdə də evdə yaşıl çay ümumiyyətlə sevmirlər, ona görə alınmır, amma mən dəhşət çox yaşıl çay sevirəm. Manikur ustamın yanına da gələndə həmişə yaşıl çay təklif eləyir, çox ləzzətli olur, dəhşət. Momentdən istifadə eləyərək sizdən xahiş eləmək istəyirəm ki, kanalıma abunə olasınız, abunə deyilsinizsə və like eləyəsiniz. Sizin üçün mənə görə çox adi bir şeydir, amma mənə dəhşət çox xoş olur və motivasiya olur ki, mən gündə telefonumu, yəni kameramı əlimə götürüm və kontent çəkim sizlər üçün. Vloglara öyrəşmək üçün mənə biraz zaman lazım oldu. Çünki nəsə maraqlı baş verir, sırası əlivə götürməlisən kameranı, amma şükür Allaha gördüyünüz kimi yavaş-yavaş öyrəşdik. Manikurdan sonra qərar verdim ki, marketə gerim. Evdə mama dedi ki, çörək yoxdur, yumurta yoxdur və özümə sok aldım ki, mukbanga lazım olar. Tak, artıq evə gəldim. Dedim sizə nəticəni göstərmədim. Çöldə göstərmək istirdim, yadımdan çıxdı. O birisi də əlim belə. Məncə çox qəşəng alındı. Necədir digər sıraylarda? Hiss eləyirəm ki, elə bil xəstələnmişəm. Üzümün bir yanı qızarıb. Həmişə də uşaqlıqdan üzümün bir yanı qızaranda elə bir qızdırmam başlayırdı. Nəsə istidir mənə evdə. Dedim teraflu üçün bizdə həmişə zapasda teraflu olur. Доверять. Так точно. İndi də oturdum ki, biraz heç olmasa fikrim dağılsın teraflu üçün və türk dizisinə baxırdım. Rus dilində adı Naslednikidir. Bilmirəm, Çukurda, əgər Çukura sevənlər varsa, Çukura baxmısınızsa, orada Vardanı idi, kimi idi, o orada oynayır. Çox bəyəndim bu dizini. Düzdür, konkret baxmıram, amma ki, anamla oturanda belə maraqlı olur mənə, izləyirəm. Teraflunu içdim, üzümün bir yanı qızarıb, yəqin ki, sağ tərəfə baxsaz görəcəksiniz. İndi saçımı buranda görəcəksiniz onsuz da ki, saçımın uzunluğunu burada sizə göstərirəm və mənim saçım belədir, ukladkasız falan, yəni düzdülər saçlarım. Üstəlik də yığmışdım, bəlkə biraz dalğalandı, amma öz saçlarım belə parlaq və düzdür. Gördünüz, üzümü çevirdim, rozov rəngindədir üzüm. Uşaqlıqdan məndə belədir ki, mənim üzümün bir yanı qızaranda, deməli mən xəstələnməliyəm. Artıq belə momentlər olanda mən çox qorxuram. Ya südlə balı qarışdırıram,
isti edirəm südü və balı qarışdıram. Bilirəm ki, isti suya və yaxud da çaya bal olmaz, amma ancaq mənə bu kömək eləyir və yaxud da tərəfli içirəm. Çünki başqa heç nə mənə kömək eləmir və bunu mən etməsəm, mən qızdırmam sonra düşməyəcək. Mən özümü tanıyıram. Saçımı burmaqdan mən artıq özüm də bezmişəm. Hərdən mənə elə gəlir ki, mənə o qədər də yaraşmır, amma ki mənim saç kəsimim yoxdur. Nişana görə saçımı kəsmirəm ki, qat-qat olacaq və sonra normal nə yığım edə biləcəm, nə bura biləcəm normal. Ona görə heç nə edə bilmirəm. Biraz yəni belə vəziyyətdə məni dözün. Onsuz da ki, nişandan sonra bir yerdə gedəcəyik kəsim etməyə və qərar verəcəyik. Ya kara edəcəm və yaxud da uzun saçımı kəsim eləyəcəm, baxarıq. Üstəlik də saçımı nəyə görə çox sevirəm? Çünki mən gecə rahat bururam saçımı və səhərsi gün biraz açılmış buruqlar olur məndə. Dayımın ad günüdür. Dəniz kənarında belə kafedir. Harada ora gedirik. Dedim, bu donumu geyinim. Beli belədir. Gələcəm, iynəyimi dəyişəcəm. Üstündən bəlkə pencəyə ataram. Məncə qəşəng görsənir. Aşağısında da bunu sevirəm. Çox qəşəng görsənir. Burada biraz boşluq var, düzdür. Amma ev yox. Baxın, belə çiynimə atdım pencəyi və bu sumkanı götürəcəm. Belə əlbəttə eynək, makyaj, indi makyaj 0. Heç nə yoxdur üzümdə. Üzüyü sayın. Mən gələcək bilmirəm də göstərə biləcəm tam lukuya yox. Dedim ayrıca geyinim göstərim. Bu vıriz çox sevirəm ya. Bu çantanı sizə göstərmişdim. Pierre Cardin'dir. Çox gözəldir. Trendyoldan sifariş vermişdim. Burada ayaq bantlarıdır. Boş verik. Qəşəngdir, bəyənirəm. Hardasa 80 neçə almışdım o vaxtda. İndi bilmirəm qiymətini. Bu Trendyolda. Hə, elə bildim New Yorker'dir. Trendyoldan almışdım bunu da. 38 razmer. Saçım. Neysə. Parfüm bu olacaq. Yəni bilirsiniz, görün nə qədər istifadə eləmişəm. Necə bəyəndimsə bunu gedəcəm Zara'ya yenə alacağım. Çox bəyəndim. Qalıcılığı ortadır. Bu üzük, bu kaf. Və bu pencə. Pencəyə də Trendyol olmalıdır. Və yalan deməsəm. Bəli, Trendyoldur. Bu da Trendyoldur. Yadımdan çıxdı. Apple Watch'larımı əlbəttə geyinəcəm. Və bu dızlarant haqqında danışmaq istirdim. Mən o qədər bəyənirəm. Həm çeri var, albalı, həm də ki apelsin var. Çox bəyənirəm. Tərrətmir. Həm də gözəl ətir gəlir sizdən. Yəni tövsiyə görərdim. Neçə dəfə tövsiyə görmək istirdim. Yadımdan çıxırdı. Sakiftozu yedi. Neyinirsən? Ay, elə bildim sındıq xırt eləyəcəksən, elə bildim. Xırt eləmədin? Eləmədi də. Niyə? Ala Harry Potter deyil. Ya qozi nərgilə. Что потом этот как он? Nəsə xırt-mırt eləmir. Elədi? Hə. Как будто солнца нету. Видишь, вот мама видела, как здесь были. Elman, здесь были, мы в кабинете в армию. За месяц вот так. Burada da məkana gəldik, oturduq, kabineti idi. Əlbəttə ki, dayım oğlu öz muskulunu göstərməsə dünya çökər. Mən də qərar verdim ki, mən də muskulu göstərdim. Pif paf etdim, görmədi, ha. Rəylərinizi oxuyuram və görürəm ki, deyirlər, dayın oğlunla mukbang hardadır, yəni o dəqiq olacaq. Və burada Nərgiz yazır ki, güya Nərgizə də sifariş vermək lazımdır. Amma görün necə zarafatçıl dayım oğlu var. Hamı deyir ki, dayım oğlu çox zarafatçıldır, bəli. Və mukbanga qalanda, bəli, mukbang gələcək. Sadəcə indi baş çox qarışıb. Mən də ən azından belədir. Ona görə yəqin ki, inşallah alınsa sentyabrda dayım oğlundan bir dənə gözəl mukbang gələcək. Çünki siz bilirsiniz ki, mən adətən ev yeməkləri çəkirəm, amma dayım oğlundan olanda maraqlı bir dənə burger və yaxud da pizza, xəngəl bəlkə sezonu gələr. Çünki mən hansı restorana əlaqə saxlayıram, ən azından bizim evin qabağında olan, yanında olan, mənə hamı deyir ki, xəngəl sezonu bitdi, əl çəkin bizdən. Üstəlik dərəklərdə də yazırlar ki, ancaq dayın oğlunu niyə çəkirsən? Çünki dayım oğlundan başqa kimisə göstərmək məndə zapretdir. Ailədə
ailədə heç kimi göstərə bilmirəm, ancaq mamanı, nənəni də stolda göstərərdim, amma orada bütün nəslim düşəcəkdi. Ona görə qərar verdim ki, kameranı ora-bura yerlətməyim, ancaq yəni fokus bizdə idi. Hamı da rəylərdə yazır ki, dayım oğlu çox zarafatçıl adamdır, belədir, elədir. Əslində bilirsiniz necədir? Ailədə çox belə zarafatçıl deyən, güləndir. Özü də yəni idmançıdır. Yəni sizə medalları falan da göstərmişdik. Amma ki harasa çıxanda konkret ciddiyyət, yəni başqa cür heç cürə ailə içində, yəni demək istədiyim odur ki, belə xasiyyətdədir. Yəni çünki hamımız əslində eləyik, amma ki çöldə məni görsəz hamı elə bilir ki, mən özümdən çox razıyam. Hamı elə bilir ki, mən çox qəddaram, çünki sifətim elədir. Amma ailə içində tamamilə başqa insanam. Biz demək olar hamımız eləyik. Buranın da kabablarını çox bəyəndim, çox ləzzətli idi. Ən sevdiyim nə? Əlbəttə ki, lüləni yedim və bastırmanı yedim. Hara bastırmasız. Bastırma da maşallah nə boydaydısa, elə bil 2-3 bastırmanı bir yerdə yapışdırmışdılar bir-birinə. Amma çox ləzzətli idi, çox gözəl idi. Bu ay biz də çox ailə ilə vaxt keçiririk. Demək olar həmişə sizi götürmüşəm özümdən. Demək olar deyəndə həmişə. Əzizlərim, minnətdaram ki, mənlə idiniz bu günləri. İnanıram ki, bəyəndiniz.